Bəli, dəyərli izləyicilərimiz, bu gün Muxtar Respublika gəncləri cəmiyyətin bütün sferalarında aktivliyi ilə seçilir. İctimai, siyasi, sosial, iqtisadi, mədəni və digər tədbirlərin həyata keçirilməsində yaxından iştirak edirlər. Dövlətimizin onların fəaliyyəti üçün yaratdığı geniş imkanlar nəticəsində gənclər əsas qüvvəyə çevrilib. Dövlət gənclər siyasəti gənclərin öz bilik və bacarıqlarını, intellektual potensiallarını effektli reallaşdırmasını, cəmiyyətdə layiqli yer tutmalarını təmin edir. Bu sahədə görülən işlər sırasında Naxçıvanda Gənclər Mərkəzinin yaradılması və Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun fəaliyyəti də mühüm əhəmiyyət kəsb edir. Mərkəzdə gənclərin aktiv fəaliyyətinin təmin olunması üçün hər cür imkanlar mövcuddur. Gənclər Mərkəzi haqqında hazırladığımız sujetdən izləyək. Muxtar Respublikamızda dövlət gənclər siyasəti uğurla həyata keçirilir. Bugün Muxtar Respublikamızda gənclərin vətənpərvərlik, azərbaycançılıq və dövlətçilik prinsipləri, həmçinin tarixi mədəni keçmişimizlə milli mənəvi dəyərlərə rəğbət ruhunda tərbiyə olunması prioritet istiqamətlərdəndir. Gənclərin intellektual və yaradıcı potensialının üzə çıxarılması, onların fəallığının artırılması istiqamətində məqsədyönlü layihələr və proqramlar həyata keçirilir. Əsas məqsəd gənclərin ictimai, siyasi, sosial, iqtisadi və mədəni həyatında yaxından iştirakına stimul verməkdir. Son illər bu məqsədlə Muxtar Respublikada Gənclər Mərkəzi, elektron kitabxanalar, yeni məktəb binaları, mədəniyyət evləri, ali təhsil müəssisələri üçün yeni tədris korpusları, olimpiya idman kompleksləri, idman mərkəzləri və digər obyektlər tikilərək gənclərin istifadəsinə verilmişdir. 2014-cü ildə Naxçıvan şəhərində Gənclər Mərkəzinin istifadəyə verilməsi və Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun burada fəaliyyətinin təmin olunması da bu sahədə atılan növbəti uğurlu addımlardan biridir. Azərbaycan Respublikası Prezidentinin Naxçıvan Muxtar Respublikasına səfəri çərçivəsində açılışında iştirak etdiyi Naxçıvan Gənclər Mərkəzi gənclərin asudə vaxtlarının səmərəli təşkili, eyni zamanda gənclərin xüsusi layihələr çərçivəsində vahid bir məkanda toplaşması baxımından xüsusi əhəmiyyətə malikdir. Naxçıvan Muxtar Respublikasında gənclərin yaradıcı axtarışlarının stimullaşdırılması, milli ruhda tərbiyəsi, onların vətənpərvərlik ruhunun artırılması daim diqqət mərkəzində saxlanmışdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondu 2016-cı ilin ötən dövrü ərzində həyata keçirdiyi tədbirlərdə bu amilləri əsasən diqqət mərkəzində saxlayaraq aidiyyəti qurumlar ilə birlikdə bir sıra tədbirlər həyata keçirilmişdir. Gənclər və İdman Nazirliyi ilə birgə gənclər üçün film nümayişləri mütəmadi olaraq həyata keçirilmişdir. Tarixin təbliği istiqamətində gənclər üçün həyata keçirilən tədbirlər planına uyğun olaraq gənclərin Naxçıvan şəhərindəki muzeylərə səfərləri təşkil olunmuşdur. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondu, Gənclər və İdman Nazirliyi, Təhsil Nazirliyi ilə birlikdə Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublikasında təşkilatı icra katibliyi və Heydər Əliyev adına Gənclər Birliyi ilə həyata keçirdiyi tədbirlər planına uyğun olaraq Naxçıvan Muxtar Respublikasında turizmin inkişafı ilə bağlı Naxçıvanı tanıyaq devizi altında gənclərin Əlincə qalaya, Şahbuz Dövlət Təbiət Qoruğuna və Batabat Astrofizika Rəsədxanasına, Duzdaq Fizioterapiya Mərkəzinə, Ordubad rayonunun muzeylərinə, Əlincə qalaya, Naxçıvan qalaya, Gülüstan türbəsinə bir sıra səfərləri təşkil olunmuşdur. Muxtar Respublikanın ictimai siyasi həyatında və yaradıcılıq sahəsində fərqlənən istedadlı yeniyetmə və gənclər təşkilatlar tərəfindən hədiyyələrlə mükafatlandırılmışdır. Gənclər Mərkəzi Muxtar Respublikada gənclərin bir araya toplanması, kollektiv fəaliyyəti, sosial aktivliyi, müxtəlif layihələrlə, təklif və təşəbbüslərlə müxtəlif tədbirlərdə iştirakı üçün əsas mərkəz rolunu oynayır. Mərkəzdə informasiya texnologiyalarının ən son nailiyyətləri tətbiq edilib, burada quraşdırılan kompüterlərin hər birinin internetə çıxışı təmin olunur. Qeyd edək ki, mərkəzdə xarici dil kurslarının keçirilməsi üçün lingafon siniflər də təşkil olunub və lingafon siniflərinin hər birində gördüyünüz kimi kompüter sistemi quraşdırılıb və şagirdlərin istifadəsinə verilib, istənilən hər bir gənc məhz bu kabinələrdə istədiyi dil ixtisası üzrə həm praktiki, həm də nəzəri biliklərə yiyələnə bilər. Bildiyimiz kimi, müasir dövrdə insanın bir və ya bir neçə xarici dil bilməsi gündəlik zəruri tələblərdəndir. Bu baxımdan da bunu nəzərə alaraq Ali Məclis sədrində Gənclər Fondu gənclərimizə xarici dil öyrənməsinə kömək etmək məqsədi ilə həmçinin də olan asudə vaxtlarını səmərəli keçirmək üçün bir xarici dil kursları təşkil etmişdir. Kurslar Gənclər Fondunun dəstəyi ilə dövlət vəsaiti hesabına həyata keçirilir. Artıq 2014-cü aprel ayından fəaliyyətə başlayan kurslarımızda bugünə dək 1500-dən çox gənc qeydiyyatdan keçmiş, 200-dən çox gənc
bu kurslarımızda iştirak etmiş. 100-ə yaxın gənc isə kursumuzun müvəqqətləri sertifikat almışlar. Hazırki kurslarımızda isə 60-dan çox gənc iştirak edir. Bunlardan da təxminən 80%-dən çoxunu tələbələr təşkil edir. Yerdə qalanını isə digər sayıdan olan gənclərimiz əhatə edir. Kursların müddəti 5 aydır, həftədə 3 dəfə 1 saat yarım olmaqla tədris edilir. Kursun sonunda isə 2 mərhələdən ibarət imtahan təşkil edilir. Kurslarımız bütün sahədə təhsil alan, çalışan, bir sözlə hər bir gənc iştirak edə bilər. Bunun üçün əvvəlcə qeydiyyatdan keçmək lazımdır. Çünki onlar qeydiyyatdan keçdikləri tarixə uyğun olaraq növbəli prinsipə əsasında kursumuza çağırırlar. Mən Qurbani Sədayə, Naxçıvan Dövlət Universitetinin tarix fakültəsində oxuyuram. Bura rus dili öyrənmək üçün gəlmişəm. Kursda həmçinin ingilis dili fəaliyyət göstərir. Bir də fransız dilləri üzrə dərslər keçirirlər. Həmçinin biz kompüter təchizatı ilə təmin olunmuşuq və maliyyə vəsaiti dövlət tərəfindən ödənilir. Ki, bu çox yaxşıdır ümumiyyətlə tələbələr üçün. Avsitə vaxtlarını boş keçirmək istəməyən tələbələr üçün çox yaxşı bir yerdir. Mərkəzdə gənclərin asudə vaxtlarının səmərəli təşkili və onların intellektual səviyyələrinin artırılması da nəzərə alınmış, mədəni kütləvi tədbirlərin keçirilməsi üçün intellektual zal da mövcuddur. Zalda Nuh Yurdu, Xəmsə Milli İntellektual Oyunlarının keçirilməsi artıq ənənə halını alıb. İndiyə də keçirilən bu cür yarışlarda yüzlərlə gənc fəal iştirak edib. Müxtəlif oyun zallarında yaradılan şərait isə gənclərin stolüstü idman növləri ilə məşğul olmalarına imkan verir. Qeyd edək ki, mərkəzdə artıq 10-17 noyabr tələbə gənclər həftəsi ilə bağlı olaraq tədbirlər planı da müəyyənləşdirilib. Bu məqsədlə hansı işlər görüləcək, mərkəzin əməkdaşından öyrənək. Qrafikə uyğun olaraq ailə və orta ixtisas təhsil müəssisələrinin tələbələri arasında Nuh Yurdu intellektual oyununun keçirilməsi, vətənpərvərlik mövzusundə filmin nümayişi olması, tələbə gənclərin Nadir Şah tamaşasına baxışının təşkil olunması, ailə və orta ixtisas təhsil müəssisələrinin şənbə hazır cavablar klubları arasında müsabiqələrin keçirilməsi, tələbə gənclərin dövlət bayrağı muzeyinə gəzintilərin təşkil olunması nəzərdə tutulmuşdur. Noyabrın 17-sində isə gənclər mərkəzində 10-17 noyabr Beynəlxalq Gənclər Həftəsi münasibəti ilə keçirilən oyun və müsabiqələrdə qalib gəlmiş tələbələrin mükafatlandırılması və Naxçıvan Musiqi Kollecinin tələbələrinin konsert proqramının təşkil olunması isə yekun tədbir olaraq nəzərdə tutulmuşdur. Bundan əlavə Gənclər Fondu tərəfindən Muxtar Respublikanın turizm potensialı, tarixi, bugünkü inkişafı ilə bağlı hazırlanmış video çarxların, fotoların və digər materialların sosial şəbəkələrdə yerləşdirilməsi də diqqətdə saxlanılmış. Fondun sosial şəbəkə hesabında müxtəlif materialların yerləşdirilməsi də nəzərdə tutulmuşdur. Bir sözlə Gənclər Mərkəzi Gənclərin Muxtar Respublikanın ictimai siyasi həyatında fəal iştirakı, gənc istedadlara dövlət qayğısının artırılması, elm, təhsil, iqtisadiyyat, mədəniyyət və digər sahələrdə gənclərin irəli çəkilməsi və xidmətlərinin qiymətləndirilməsi dövlət gənclər siyasətinin həyata keçirilməsi istiqamətində atılan mühüm addımlardandır. Bu işlərin nəticəsi olaraq isə gənclər cəmiyyət həyatında mühüm rol oynayır. Gənclər Fondunun Muxtar Respublikada gənclərin sosial müdafiəsinin və məşğulluğunun təmin edilməsi, yaradıcılıq axtarışlarının stimullaşdırılması, milli ruhda böyüməsi istiqamətində işlərində bundan sonra da uğurlar arzulayırıq.